Ev restoranı ideyasının kökündə dayanan önəmli məqam odur ki, bu restoranın qonaqları sadəcə restoran yeməyindən bezib, ev yeməyi istəyən adamlar deyil. Onlar həm də ev apavası, ev ruhu istəyən adamlardır. Bu baxımdan hər şey ilk olaraq yanaşmadan başlayır. Ev restoranı açan şəxs bilməlidir ki, qəbul edəcəyi insanlar sadəcə müştəri deyil, onun evinin əziz qonaqlarıdır. Və ən əziz qonaqlar necə qəbul edilib yola salınırsa, onların süfrəsinə necə sevgi ilə hazırlanan, ləziz xörəklər düzülürsə, ev restoranının müştərisinə də eyni yanaşılmalıdır. Qısası, ev restoranındakı müştəri də özünü müştəri yox, ən əziz qonaq kimi hiss etməlidir. Buna nail ola bilsəz, uğurlu, böyük gəlirli ev restoranına sahiblik etmək sizlikdir. Bu biznesi yaratmaq üçün böyük yatırım da tələb edilmir. Lazım olanlar sadəcə evinizin mətbəxi və yayda həyat yanı sahəsi, qışda isə qonaq otağıdır. Bir neçə insan sizin ev restoranınızda müştəri kimi yox, əziz qonaq kimi qarşılansa, bunu ona hiss etdirə bilsəz, ən qısa zamanda dırnaqarası simsiz radio və sosial şəbəkələr sizin ev restoranı haqqında məlumatı əmin olun ki, qəbul edə biləcəyinizdən xeyli artıq sayda müştəri ordusuna yetişdirəcək. Sizə qalan isə yeni qonaqları ən əziz qonaq kimi qəbul edib, bu hissi və ev xörəklərinin ləzzətini onlara yaşatmaq və gəlirlərinizi hesablamaq olacaq. Yeni biznes ideyanız uğurlu olsun.